Salam, hörmətli Kim TV izləyiciləri, hörmətli xalqımız, hörmətli xanımlar və cənablar. Bugün mən Əliyev Əlikram Hacıoğlu, Mərdəkan qəsəbəsinin sakini, sizin qarşınızda çıxış etməyə özümə borc bildim. Hal-hazırda baş verən hadisələr məni bu addımı atmağa sövq etmişdir. Bildiyiniz kimi artıq 3 aydan çoxdur ki, bütün kanallarda, bütün saytlarda və mətbu orqanlarda tərtər hadisələri böyük müzakirələrə səbəb olmuşdur. Lakin bir neçə partiyanın buna münasibəti ortalarda olsa da, əsas hakim partiya, Yeni Azərbaycan partiyasının mövqeyi ortalarda yoxdur. Bu nə deməkdir? Ölkədə baş verən qanunsuzluq, cəzasızlıq mühiti bu günləri hər birimizi narahat edir. Baş verən hadisələr bir daha onu deməyə əsas verir ki, qanunun aliliyi ölkədə təmin olunmamışdır. Bununla əlaqədar bir fərd olaraq, bir vətəndaş olaraq mən öz mövqeyimi ortaya qoymağa məcbur oldum. Və 4 iyun tarixində tərtər hadisələrində baş verən cəzasızlığa görə, insanlara verilən zülmə görə Yeni Azərbaycan Partiyasının sıralarından xaric olmaq, istifa vermək qərarına gəldim. Bununla da bir daha bəyan edirəm ki, mən Əliyev Əlikram Hacıoğlu Yeni Azərbaycan Partiyası üzvlüyündən istifa verirəm və tərtər hadisələri və buna bərabər olan bütün hadisələrə öz şəxsi münasibətimi bildirirəm və arzu edirəm ki, özündə ləyaqət, şərəf hiss edən hər bir Azərbaycan vətəndaşı bu hadisələrə öz münasibətini bildirməlidir. Biz bu hadisələrə susduqca gələcəyimiz, gəncliyimiz daha da qorxu altında yaşamalı olacaqdır. Hörmətləyən fikirlər, nəzərinizə çatdırım ki, mən uzun illər dövlət qulluğunda olmuşam, son iş yerimdə Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin rəisi vəzifəsi olub. Öz xahişimlə istifa vermişəm və arzu edirəm ki, hər birimiz bu hadisələrə susmamağı özümüzə bir şərəf hesab edək və bu yolda həmişə birliyimizi təmin edək. Hörmətli izləyicilər, hörmətli Azərbaycan xalqım, bir daha sizi tərtər və buna bənzər hadisələrə susmamağa çağırıram. Mən öz etdiyim hərəkəti, yəni istifa qərarımı bir daha təsdiqləyirəm. Ləyaqətsizlik və şərəfsizlik bizim amalımız olmamalıdır. Və bu ərizəmlə mən artıq Yeni Azərbaycan Partiyasından istifa ərizəmi də sizə təqdim edirəm. Artıq partiya təqdim olunmuşdur. Partiya tərəfindən qəbul edilmişdir. Yeni Azərbaycan Partiyasının üzvlərini ləyaqət və şərəf hissi ilə bu hadisələrə münasibət olaraq partiya sıralarını tərk etməyə çağırıram. Bu aksiyaya qoşulanları dəstəkləyəcək və onlarla birlikdə olacağıma söz verirəm. Bir daha hamımıza can sağlığı arzu edirəm. Gələcəkdə xalqımızın firavan yaşaması naminə canımdan keçməyə belə hazıram və bu yolda hamıya uğurlar arzu edirəm.